Kəlbəcərdə daxil olmaqla işğaldan azad edilən bütün ərazilər yenidən qurulur. Amma mina təhlükəsi hələ də region üçün ciddi problem olaraq qalır və bu sahədə maarifləndirmə işlərinin aparılması mühüm əhəmiyyət kəsb edir. Qarabağ Universitetində ANAMA yanında İctimai Şura üzvləri və ANAMA nümayəndələrinin tələbələrlə görüşündə gənclərin prosesdə rolu xüsusi vurğulanıb, onların cəmiyyətin təhlükəsizliyinin təmin edilməsində fəal iştirakının vacibliyi qeyd edilib. Mina təhlükəsinin yaratdığı risklər, işğaldan azad olunan ərazilərdə mövcud vəziyyət və təhlükəsizlik qaydaları barədə geniş məlumatlar verilib. Mina təhlükəsi ilə bağlı düzgün davranış qaydaları izah edilib, tələbələri maraqlandıran suallar cavablandırılıb, mövzu ətrafında fikir mübadiləsi aparılıb. Azərbaycanda mina təhlükəsi ilə üz-üzə qalan və ən çox problemi olan ölkələrdən birisidir. Birinci onluqda yer tutubdu Azərbaycan və Qarabağda milyon yarımdan yuxarı təxmini hesablamalara görə mina vardı. Baxmayaraq ki, sürəkli təmizləmə prosesi həyata keçirilir. Bugün Qarabağ Universitetində bu görüşün əsas nədəni də burada ümumi bəlamızdan xilas olmaq üçün deməli bir-birimizə kömək eləmək, bu maarifləndirmə işini əhali arasında geniş yayılmasına nail olmaq. Məqsədimiz mina ilə bağlı, mina təhlükəsi ilə bağlı, humanitar ilə bağlı təbliğat, təşviqat işini aparmaqdır. Onunla bağlı nəşrlərimiz var, o cümlədən kitablarımız, gizli ölüm toxumları sırf mina məsələlərinə həsr olunub və bugün onu tələbələr üçün təqdim elədik və yeni nəşrlərlə bağlı da informasiya verdik.